Salam dostlar, sabahınız xeyir. Bugün dostlara Zar Zamiq qardaşla Sarısu balıq ovundayam. İnşallah. Onlar qabaqda yavaş-yavaş gedirlər. Mən də gedib onlara çatacağam. Gətirmişəm onları da bura gəlməkdə məqsədimiz odur ki, hava sərindir, qəşəy ov havasıdır. Bunlara elə bilirəm uğurlu ov olacaq. İnşallah. Nə olacaqsa qəşəy kadrları videolarda sizə çəkib göstərəcəm. Sizə də nə düşür? Videonu axıra qədər izləmək, kanala abunə olmaq, bəyənmək, paylaşmaq. İnşallah uğurlu ov olar. Nə deyirsən? Balıq yoxdur. Ha? Sistə sazanımı elədim. Allah ardın yetirsin. Sistə. Ne deyirsən Zamiq, yoxdur. Zamiq deyir balıq yoxdur. Balıq deyir Zamiq bu. Kül kimi sazan çıxılardı. Nə olum Allah'a şükür. Allah bərəkət versin, ardır Allah yetirsin. Özə Zamiq deyir ki, dar, deyir balığı yoxdur. Ayıbdır valla Zamiq. Balıq deyir hə bu. Ayıbdır. Maşallah olsun. Bu boyda sazan balığına Zamiq deyir ki, yoxdur, balığı yoxdur. Küləkdir, gəlin gedin. Bir də küləkdə də bəli, nə balıq? Pəh, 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 pəh. Gör nədir, gör nədir. Canavar, de canavar. Super sazancık. Özə Zamiq deyir ki, balığı yoxdur. Balığı deyir Zamiq bu. Ayıb deyir. Dostlar, bugünkü balıq ovundan tutduğumuz sazanlardır. Demək olar ki, bir saat, saat yarım qırmağa tutduq. Allah bərəkət versin, tutduq. Belə də azar öldüyü yeməkliyi də tutduq. İsmailovunda tutduğu balıqlar indi göstərəcük. Satda üstümüzü başımıza, tez oldu kamera zaten. Bax, sazanlar. Sazanlar, düzülüb. Düzülüb sazanlar. Rast gəlsin, rast gəlsin. Bəli, bəli, bəli. O
uğurlu of sarı su. Hamıya qismət, hamıya qismət. Like. Bəli. Dostlar, bugünkü balıqovumuzda belə sona gəldi. Balığın yerini biraz geç tapdıq. Demək olar ki, bir saat, saat yarım qırmaq əmin atdıq. Külək də başladı, biz çıxıb gedirik. Zahar qardaş da buradadır. Zamik qardaş da buradadır. Geç tapdıq, geç tapdıq. Çox geç tapdıq yeri. Balıq elə bir ki, gəzə gəldi. Çox geç tapdıq, demək olar ki. Çox tutmaq olardı. İntihası ki, geç tapdıq deyə balığın yerin. Haradasa tutduğun bir saat, bir saat yarım çəkdi. Həm də küləyə başladı. Küləyə başladı. Bir tərəfdən də yetər də. İstədiyiniz balığı tutmuşuq. Artıq gedmək lazımdır. Gedib istirahət edin. Bəli. İstirahət lazımdır. Allah bərəkət versin. Yeməliyik. Min bərəkət. Kanala abunə olmaq və like vermək yaddan çıxmasın. Hökmən. Amin. Nə qədər sizin like-ınız olsa, bəyənməz olsa, abunə sayı çox olsa, evlə də videoların sayı hesabı olmayacaq. İnşallah sizə məlumatlar susun. Dostlar, Zahar İsmailov, Talih Aslanzadə. Kanala abunə olun, yeni videoları izləyin. Videoları tam axıracan dəqiqliklə baxın, izləyin, məlumatı bizdən alın. Paylaşın, kanala abunə olun, bəyənin. Like yaddan çıxmasın.